tərzlələdiyiz turumuzu. Və kifayət qədər kritik olduğu da qeyd olunur. Mən məsələ həmişə bir yerə gedəndə, məsələ çağırırlar, bir qeydə qeyd eləyirəm ki, çıxış yolu. Məsələ bəziləri deyir, lazım deyil çıxış yolu, elə problemlərdən. Məs çıxış yolu. yolu, yolu bu gün və gerçəkdən bu ağırlığın içərisində nədir? Hərdən 5-3 nəfər çıxıb xolsu na qarşıdurma yaradıb və hətta falan dairələrin xoşuna gəlmək demokratik burda pozulur, demək budurmu? Və onlar da bilirlər. Bilirlər ki, zamanla pozulur. Biz də bilirik, xalq da bilir. Bunu millət bilir. Bunu sübut etmək üçün də artıq başqa bir şey lazımdır. Bu vəziyyəti necə dəyişəyik? Bax bu sual ən ciddi bir suallardan biridir. Biz bu günləri yenə də gələcəm ona. O başdanan tendensiya, meyl o problemin həll olunmasına gedən yollardan ən ağrısıdır. Tutaq ki, bu yolu qəbul eləmədilər. Yox, he, bu yol yanlış yoldur, filandı, bunlar diktatordur, filandı, yedilər, dağıtdılar sür. İkinci yol. Silahlı isyandı mı? İnqlaptı mı? Sual verirəm də. Təbii ki. Ə, qalır döyüşə döyüşə qalır. Gəl icazə ver, qardaşım. Başa düşdük, neftimiz, qazımız elmə filana təhsilə ora bura getmədi. Onlar bilirik də. Kənd təsəssürünün şoğuna getmədi. Faciə quruluğa getmədi. Əməlli başda pulluya çevirdi. İnsan yetişdirməyə getmədi. Bəli. Biz ingilis dili öyrüyənən kadrlar hazırladık, amma ruhu çirkin adamlar elədik bulları. Dili bildid, millətin dilini bilmədi. Qoyduq mədəniyyət Nazirinin birinci müavinin belə nəyi Tam, Bernabé'nən getdi ruqvatlı üzvlərindən. Bir il keçmir öhələ bunun. Pisvallah eləmir o balı deyən ingilisini bildiyi. İspaniyadan oynayanları gətirib mədəniyyət mərkəzinə qoydu. Burada bizim ən ciddi çatışma nədir? Biz hər yerdə Əvəzeynalı burada bir dəfə mən haqlı bir də vaxtım şok idilər, həvəslərlə sənin haqında danışır. Ələzəlbxan qaldırdı şəms Təbriziyə falan-a falan. Əvəzeynalı ruhu adamıdır. Ruhlu adamdır, jurnalistdir, peşəkardır. Heç bir ortaq deyiləm, heç bir ortaq deyiləm. Amma evet. bu baxır ki, bu bu kişini buraxmırsan ora. Ayib dövlət evet. başçısı filan. Bunu burax ora orda lazımdır bu. Burdu burda Cəlimxanlar o qədərdi ki, siyasət edənlar. Əslində vallah üzümüzə demək olmazsan Əvəz bəylə həmişə özümüzlə söhbət edəndə deyirdi ki, deyəndə deyirlər ki, diplomatik korpuslara yerləşdirəcək səfirlər göndərəcək adamlar azdır, yoxdur. Kadr çatışmazlığı var. Bə. Həmişə deyirdi, deyirdi ki, Gürcüstana özəlimxan Məmmədini göndərmək lazımdır. Hı. Çünki o hər şeyi necə var, orada bilir. Yəni hər kəsi atın qabağına ət atıb, itin qabağına otatıb, o cür siyasətlə yürmək olmaz, mümkün deyil. Bəl, Bəli. Biz e, orada hər zaman da müşahidə etdiyimiz nədir? Burdan prezident ofisindən bir göstəriş verəcəydilər. Otur, dur. Bəli. Kişi sən hərəkət elə deyirəm. Səfərlərlə görüşürlündə mənim. Sən hərəkət elə burada bu qədər dərdim var, sərim var, bölüşü ilə, əlaqə qurduru ilə, biznes ortada orada e, Sokarı, prezidenti Sokarın prezidenti nə idi? Sokarın borsalı kimi ağır bir yeli, Sokar kimi. Buna tapşırmaq olmaz ki, onu batırar oranı. Batırır. Zənginliyi batıra batırır, batırır özü də. Batırır. Və hətta bu qədər e, e, dinlə bağlı İranın orada müdaxilə eləməsi niyəmişam verirsən? Soydaşın da sahibdir. Harda sənin dini siyasətin? Yəni bunlar bizim keçmişdir. Yəni deyirəm, bu bu günləri o sizin xarakteriz elədiyiniz Azərbaycanın reallığıdır, ağrıtdı. Bu ağır durumda ə sülh halı isyan, inqilab zaman, öləcəklər, qocalacaqlar və həyatdan çıxacaqlar. Heydər Əliyev haqq dünyasındadır, Allah rəhmət eləsin. Dedilər ki, İlham Əliyev iki yüngükdür. Bu gün 20-likdir. Deməli, o deyil. Prosesi dərin görmək lazımdır. O vaxtları o vaxtdan. Çox üzrəm, mən dediyimə görə. Tamaşaçılara da bağışlasın məni. Siz də bağışlayın aşır qatı qütbləşmədən qarşılıqlı etimada doğru layihəsini ortaya Zəlnunxan Məmmədli qoyub. Çox nüfuzlu zialılara təqdim etmişəm layihəni, kopyasını. Fikriniz nədir? Dəstək, dəstək. Ortada bir cümləni belə elə, bayaq da bu ifadəni də bura daxil elə. Bənhayət mükəmməl bir sənədə gəlirik ki, biz İlham Əliyev prezident seçilən andan milli etimat ideyasını ortaya qoyub, növbəti etaplarda siyasi islahatlar Parlament seçkiləri, belə də seçkilər, demokratikli və gələcəkdə prezident seçkiləri demokratikli üçün etimat protokolu imzalıq deyərək, o, mey azadlıq meydanında bunu elədillər, onu elədillər falan. Niyə görə zorba zorbiyadır? Kim gücüdə olacaqdı? Oligarxiya nədir və sağ? Oligarxik cəmiyyət nədir? Deyir mən lotu yanda üzrə bu deyir verməyəcəm. Tox özür istəyirəm. Nə sizin, nə bizim mətbuat olaraq, topumuz yoxdur, topxanamız yoxdur. Biz nə edə bilərik ki? Ya siz indi bu Əvəz bəy Allah qapsın aç nəvəs. Mən indi orada da dözəcəkdir. Mən anasını çıxışlamaxdım çox heyran oldum və burada sizdə onu çox ləyaqətlə təmsil edirsiniz. Davam elətdirsiniz və çox qürurlanır biz baxırıq sizə evdə ailə olaraq. Çəkdir. Təbii ki, bir, bir balaca da o tərəfdən ki ə, sarsılmadı bura. Salsıla da bilərdi, əvəz yoxdursa bağlanıla da bilərdi. Yox, hər şey yerindədir, dikdir. Mübarizənin bir anıdır. Əvəz bəy bu milleti oyadırdı. Əvəz bəy milleti qaynadırdı. Bu bu sərf eləmir. Məni dairələri sərf eləmir. Əvəz beynimdə bir fürsəh söhbətimiz oldu dedim. Bu iki adamlarla verliş apardı burada. Ay dedim və bu, bu bu sənə yaraşmır bu. Bildirs kimlə gedir də o lənət oxudu adamlardan biri. Bunlar bura elə-belə gəlmirlər, xeyirə gəlməzdə. Əvəzi xeyirə sayılmazlar. Mən biraz indi siyasi təcrübəmisə deyirəm ki, yox bu adam var, heç yetmər də ora. Dünyadağla. Niyə görə ordan xeyir ailəsi tapmır. Balası tapmır. Atası tapmır. Yəni mənə xeyir verməcək. Şey Yəni mənim himayəm eləyəcək. Mənim dürüst sözlərimi dürüst bir paylaşaq. Yox. Ona görə də getməmək, belə evdə oturub yazıb ya öz yazılarımı paylaşaram, yetərli olur. Biz bax o dediyiniz məsələdə çıxış yolu anlaşında. Mən qənaətim budur. Millətimiz çox saf da duru millətdir. Millətimiz çox zəhmətçək millətdir. Millətimiz çox qanuna yatan millətdir. Millətimizə, millətimizə mən rayon rəhb, rəhbər olmuşam da 400 minlik rayonda muhafizəsiz gəzmişəm. Sən ona sayğın göstər, o səni qabağında sərhədləcək belə. Oh, Allah hand olsun elər bu millət. Bu millət də sadəcə qanun bir balaca verir, Azərbaycanı cənnətə döndürlər. Ermən də qələt elər, falan da qələt elər. Biz doğrudan 50 milyonluq bir dövlət quracağıq. Bunun ast arasındayıq biz. Bu Azərbaycanın, şimal Azərbaycanın üç bayraqlı rəngli bayrağı başında olub və Cənay üçün bir qürur mənbəyi olan bu bayrağı daha güclü dağlarlandırmaq üçün xırda öfklərimizdən, xırda firqə maraqlarımızdan, xırda qəpi quruşlardan, xırda mandatlardan falanlardan uzaq tutmalıyıq. Bədə düşmək lazımdır. Lazım. Ona görə də bu tendensiya ki var ha. Yəni sözüm nəyə gələcək? Quru siyasətlərlə olmaz. E, aşağılayaq ki bunu. Bu tendensiyalla batırıq. Tamam olsun. İndi bunlar əks tərəfin mövqeyi, eee, ehtiyacı da var. E, Aşağıdakı deyir ki, mütləşmiş cəmiyyətdir. Sənin əlindən alacam. Anağına qaldacam, qanımı tökəcəm. O da deyir, canın çıxacaq, sənə heçə verməyəcəm. Alqarqaya budur. Gözünü çıxardıram, səni iflas eləyəcəm. Alqarqaya budur. Bunu mən demirəm, bunu alimlər deyirlər. Ab indi indi nəyə inəyək? Ortada tuşu bir zəlmxan kimi dəli və ya hətta bizim partiya deyir, "Ha, bu ağırlığı götürdüm üstünə, döşüyümüz üzərimizə." Xəyanətçilər deyir, "Nə istirsiz?" deyir. Bu günlər bunlar yaxınlaşdırmaq üçün müminbi şərait var. Niyə görə ritorikalar dəyişib? Ritorikalar dəyişibsə, bunu tutu ilə, bunu tut və bunu prosesə çevirirlər. Biz hadisə baş verməyib. Bomba düşmüyüb. Bombanı əl insana saldı. Bu cəsarəti. Daşqalaq da gəlir üstümüzə. Hə, Gözəl. Hakimiyyət iqtidarı daha yaxşı tanıyır ona görə. Hər halda hə hə, hə məsələn, məhbəx... mən heç zaman məsələn Əlbəttə ki, çünki rəhmətli yaxın idi. Heçmin yaltaxlanmadım. Heçmin yalanına həqiqət demədim. Mən onu da pis olmuşam yerində. Mənim dostlarımdan biri özünü pis eləyən oğlan bir essedə yazmışdı. Rəfiq Hümmət Tiflisdə mənim 50-liyimdə gərək ki. Ki sən bilə-bilə ki, burada pis olacaqsan, amma həqiqət olduğuna görə gedirəm onu. O pisin bir zaman olur. Bir zaman olur ki, sən həqiqətsənsə, niyyətin safdsa, sən bu tələb bəraitini alacaqsan. O sadə insana verdiyi bərəkət Allah var. Ey məni bəsdir. O siyasi zombiləşmiş zehniyyət var, oradan qidalanır, burdan qidalanır. Siyasəti bijdik bilir, cildik bilir yox. Biz siyasəti bir əxlaq kriteriyası olaraq ortada daşıyıq. Uşaq sən öz adına deyirəm, çevrəmdə olan adamların adına deyirəm. O çətin bir yoldur. Ətrafında baxarsan ki, seyrlilik yaranır amma toplumun içərisində baxırsan ki, toplumla bir qığılçım verir, o ruh alır. O bu, bunu istəyir, halallıq istəyir səndən toplum. Tu aşağı səndən halallıq istəyir. Çirkin bir dəfə görsə bu şeydə iflas ola bilərik. İflas edə bilərlər. Ağadır, ağacdan durur, dünya durur. Varisəmiz davam edəcək. Amma mən inanıram ki, iflas olmayacaq. Bir kanalda dedim. Mən deməli oradan tozanaq gözləmirəm. Mən səhər eee günk təzə çıxır Xəzər dənizinin üstündən. Onun gözlədiyi gördüyüm ən ciddi mənzərələrdən budur. Mən Azərbaycan da o işığı görürəm ki, o işıq gəlir. Amma o işığın da gəlməsi üçün müəyyən işlər görülməlidir. Real gəlir yani məsələyə yox, ə, real işlərdir. Real işimiz bax bu dəqiqə. Ən böyük iş, ən qlobal iş, ən fundamental iş. Bunu dağıtmağa çalışırıqlar. Bu tendensiyanı məhv eləməyə çalışacaqlar. E, i̇şimizdə də var siyasiyyət, partiya, siyasi partiyalar adında qurumlar da var. İctimai sektorda da var, ayrı-ayrı adamlar -ayr da var. O dediğimiz kolonlar da var, şəbəkələr də var. Rusiyanın burada mətbuat mərkəzi var, İranın mədəniyyət mərkəzi var. Bunlar elə-belə düzəcək şəbəkələr, bunlar cəsarətlə deyirəm mən bunları. Bunlar bu bunlar, ideyanı gözdən salmağa çalışıqlar. Niyə görə burada millətin ruhunun meydana gəlmə prosesi baş verəcək? Meydan dediyimiz siyasi meydan. Anlaşma gələcək səbəbi Azərbaycan dünyanın heyran qoya bilər. Azərbaycan dünyanın heyran qoya bilər. Azərbaycanı dünyanın dünyanın heyran qoyan modellərdən biri Məhəmməd Əmin xüsusənidir. Bütün azlıqlardan tutmuş Ermənlərə qədər fraksi verməsi. Baxmayaraq ki, Qarabağ problemi yaranmışdı və azun anlaşma, uzlaşma modellərini ortada tutaraq hətta bu vaxta qədər Səməd Vuruğunu lənətlədim, bir dəfə də, də lənətləmədim. Nərman Nərmanovun bu, bu xətasını bilirdi eyni zamanda o uzlaşma şeyləri deyirdi ki, məmkün olan budur. Hə bura qədər idi. Biz bu günləri İlham Əliyevlə əməkdaşlığımız xarici siyasətdə o ortaya qoyduğu ritorikalar var. Onun ciddi prosesə çevrilməsi və bunun yığıcı bir şeyə çevrilməsini arzulayırıq, istəyirik. O istiqamətdə gərəkən hər şeyi də eləyəcəyik biz. Tüfəqlərimizdə, dostlarımızda, siyasi partiyalarda bizə daş atmaqdansa bu xəttə dəstək verin ki, o hökmən siz də bəhrələncəsiz. Həm bəh, gəmidədir. Hökmən, hökmən bə. Həm Bası bu elbetde, elbetde İranın İran retorikalarına, siyasi liderləri, hərbi adamlarının Sərhəddimizdə arızı keçməkləri bu tərəfə, demonstrativ formada Azərbaycanın meydan oxuması. Bunu ciddiləx bir balaca, ciddiləx ki, bu elə-belə deyil. O vurulduqca bizi vurmağa çalışacaq. Niyə görə? Onun təməlində bir türk qorxusu var və gələn də türkdür. Ayə gələn türkün ayaq səslərində elə gəlir, tarixdən gəlir, gözəl gəlir. Türkiyə də ordadır. Hər şeyi bilir, dövlətdir, dərinin dövləti filan hər şeyi var. Azərbaycan da burdadır, cəb cavan dövlətdir. Amma təməli olan, ideoloji təməli olan dövlətdir. Biz ideoloji mübarizədən imtina etmişik. Bəz halda öz özümüzün müqəddəslərimizi, yəni qutsal olan bir şeylərimizə daşa atırıq. Niyə görə qütfləşəndə elə olur? Tək mənfəətim olsun. Biz onlardan qurtarmaq Azərbaycan. Bunun üçün Azərbaycanın ziyalısı var. Kim deyər ki, yoxdur, yalan deyir. Siyasi e, ritorikalar sağlam olmadı, siyasi münasibətlər sağlam olmadı. Bu ziyalı getdi yaradıcılığını. Elə başını aşağı yazır. Alimlər tanıyır, mən Borçalı Cəmiət məndə çox şöhrətdir. Şey elə həcə alimlər var. Bizdən də gözəl Azərbaycanı tədqiq edən, araşdıran, onları dəvət edirik. Gözəl əsərlər yazır. İstiklal üçün üçlü formulu Bəd Bədxan Əhmədov ə, Akademiyada professor. Sakit, belə sakit. Bu işə necə deyirlər, mətbuatda